Bu gün siyasi məhbuslara dəstək məqsədi ilə məhbəsə kitab sovqatı adlı tədbir keçirilib. Tədbir Kaspiyan Plazada saat 19-a kimi davam edib. Əməkdaşımız həmin tədbirdə olduğu müddətdə bəzi görüntüləri ala bilib. Onları sizə təqdim edirik. Çox lazımdır, çox gərəkli qapanmaq. Bilirsiniz, siyasi məhbuslar üçün mənə elə gəlir ki, kitabdan əziz hissi yoxdur. Ümumiyyətlə, zindanda mən düz doğru həyatı çox keçirməmişəm, amma mən özüm də şahidəm ki, kitab olmayanda vaxt keçmir. Yeganə vasitədir ki, vaxtı həqiqətən keçirir. Bilirsiniz, onun haradan gəldi, hara getdi. Və elə kitablar rast gəlir ki, onları burada tapmaq çox çətindir. Sağ olsunlar dostlarımız ki, bu kampaniyaları keçirdilər və hətta açığı da bir gizlidir, çıxışda ala bilmədiyimiz və yaxud tapa bilmədiyimiz kitabları da burada tapılır. Yazılır. Biz yox, bir zamanda biz müraciət elədik Facebook vasitəsilə adamlara. Facebook dostlarımıza, dostlarımız olmayanlara ki, belə bir kampaniya aparırıq. Onlar da bu kampaniyaya qoşulsunlar. Ən azı həbsdə olan məhbuslara mənəvi dəstək verək. İndi səhərdən, saat 12-dən başlamışıq. Kampaniya çox şükür yaxşı gedir. Çoxlu gələnlər var, kitablar gətirənlər var, müxtəlif açıqcalar gətirənlər var, öz təbriklərin, sözlərin kitablara yazan, çatdıranlar var. Biz də köməyimizə sirgəmdik. Biz hamımız məhbəsliyik, demək hamımız birik. Əslində, mən çox istəyərdim ki, bizim ölkəmizdə siyasi məhbus olmasın. Və həm də çox istəyərdim ki, bizim ölkəmizdə heç məhbus olmasın. Amma nə yazıqlar ki, bu reallıqdır. Bizim ölkəmizdə məhbuslar var, siyasi məhbuslar var. Və bu məhbuslar, siyasi məhbuslar biz yazıçıların həm də potensial oxucularıdır. Çünki onları əslində elə oxucu olduğuna görə həbs ediblər. Yəni, savadlı olduğuna görə həbs ediblər, intellektual olduğuna görə həbs ediblər. Onların bir çoxu savadlı uşaqlardır, intellektual uşaqlardır. Mən çox arzulardım ki, bizim ölkəmizdə elə bir yaxşı bir real mühit yaransın ki, gözəl bir... Mən kitablarım var indi Fuad Əhmədliyə. Yazdım onları Renesans həsrəti. Mən çox istəyərdim ki, bizim ölkəmizdə Renesans mühiti yaransın, ədəbiyyat mühiti yaransın, incisənət mühiti yaransın və türməsiz, həbsxanasız bir ölkə olar. Və onda bu uşaqlar da oradan çıxsınlar və çox azad bir Renesans bir ölkəsində yaşayır. Bugün mənə elə gəlir ki, çox gözəl bir kampaniyadır. Bir tərəfdən siyasi məhbuslar üçün keçirilən kampaniyadır. O biri tərəfdən siyasi məhbuslara kitab kampaniyasıdır. Bu nəcib bir işdir, sözün tam mənasında. Mənəvi cəhətdən zəruri bir işdir və nahaqdan tutulmuş, şərə, böhtənə düçar olmuş, saxta ittihamlarla həbs olunmuş insanlara kitab hədiyyəsi göndərmək hesab edirəm ki, nəcib bir işdir və bu kampaniyanı keçirənlərə təşəkkür edirəm. Və görürəm ki, kampaniya çox uğurlu keçir, çox yaxşı təşkil olunubdur və bu toplanan kitablar siyasi məhbuslara gedib çatacaq və onlar tək azadlıqdan məhrum olmayıblar, onlar mariflənmədən təcrid olunublar, oxumaqdan təcrid olunublar. Və onların da deməli, bu günləri toplanan bu yeni ədəbiyyatla tanış olması, o saxlandıqları yerdə, necə deyərlər, vaxtların keçirtməsi, öz intellektual səviyyələri yüksəltmək üçün bir zəmin olacaqdır. Aha, Selcan, sizə nəsə demək istəyir? Salam. Müdirəm, çox uzun çıxış edib, heç kimi yormayım. Amma belə yorulacaqmış kimi bir tədbirə doxuşamır, belə pərbəzəli, gənclərin xoş aurası ilə. Yəni, əslində, bu cür tədbirlərin keçirilməsi önəmlidir. Çünki
siyasi məhbus sözünün özü arada bizə bir miqdar, yəni ağır səslənə bilir və biz də bu mövzudan danışmağa başlayanda hamımız başlayırıq problemləri saymağa, negatif yanları qoyuruq, yatırıq masaya ki, əlbəttə bu da çox önəmli problemlərin fərqində olmaq. Amma eyni zamanda məsələyə bu cür fərqli, daha başqa pozitif, yumuşaq bir yanaşma ilə yanaşan eventlərin, tədbirlərin də keçirilməsi çox önəmlidir. Və eyni zamanda bu tədbirin çox xoş olmasının başqa bir səbəbi ədəbiyyatla iç-içə olmasıdır. Çünki yəqin ki, bu situasiyada olan bir şəxs üçün verilə biləcək ən gözəl hədiyə gözəlliyin özüdür və əgər söhbət gözəllikdən gedirsə, incəsənətdən başqa gözəlliyi ifadə edən nə ola bilər ki? Çünki incəsənət hər hansı bir dal olsun, amma xüsusilə də ədəbiyyat bizim 5 duyğu orqanımızla algılaya bildiyimiz bütün gözəllik anlayışlarını bizə yaşada bilir. Biz incəsənətlə ədəbiyyatı oxuyarkən eşidə də bilirik, görə də bilirik, hiss eləyə bilirik. Və buna görə də ədəbiyyatın tamamən başqa bir önəmi var. Biz o insanlara ədəbiyyatı hədiyə edərkən, kitab verərkən o şansı veririk ki, oturduqları yerdən başqa bir yerə səyahət eləsinlər, başqa bir duyğularla qarşılıqlı münasibətə girsinlər, yeni insanlarla oturduqları yerdən tanış olsunlar. Amma ən önəmlisi bir də belə bir şey var, insanlar öz problemlərindən bezə bilir. Ədəbiyyatla biz insanlara yeni problemlər, yeni düşünməyə yeni problemlər də verə bilirik. Ola bilər ki, insan yeni problemlər üçün həyəcanlansın, haqqında düşünməyə nə qədər özümüz barədə düşünəcək, biraz da başqaları barədə düşünək. Ona görə də ədəbiyyatın belə bir tədbirlə iç-içə olması gerçəkdən çox xoş bir haldır və yəni, ümumiyyətlə, bu cür yanaşmanın davam eləməsi çox xoş olar. Bizim yaşadığımız cəmiyyət, əlbəttə, hər cəmiyyətdə problemlər var və bizim də öz cəmiyyətimizin problemləri var, hansı ki, bir qədər ağır aura verə bilir bizə. Biz o problemlərin içərisində biraz nikbin olmaya bilərik, biraz negatif düşünə bilərik. Amma yenə də, necə deyim, sonluğu da yapon dinlə qutarım. Kore karamo, gambari maşone. Bundan sonra da əlimizdən gələni edək.